Salam, bu saat olan xəbərlərə baxırsınız. Əvvəlcə anonslarla tanış olaq. Bugün Parisdə Azərbaycan və Ermənistan Xarici İşlər Nazirliyinin başçılarının görüşü olacaq. ABŞ-da öldürülən azərbaycanlı iş adamının Azərbaycana gətirilməsi üçün 33 min dollardan çox vəsait toplanıb. Azərbaycan ordusunun baş qərargah rəisi NATO-nun toplantısında iştirak edib. İndi isə daha ətraflı. Bugün Azərbaycanın Xarici İşlər Naziri Elman Məmmədyarov və Ermənistanın Xarici İşlər Naziri vəzifəsini icra edən Zöhrab Munatsakanyan arasında növbəti görüş keçiriləcək. Nazirlər Fransanın paytaxtı Parisdə bir araya gələcəklər. Nazirlər arasında danışıqlar ATƏT-in Minsk qrupunun həmsədrlərinin vasitəçiliyi ilə baş tutacaq. Görüşdə ATƏT-in fəaliyyətdə olan sədrinin şəxsi nümayəndəsi Anje Kasperişik də iştirak edəcək. Görüş zamanı Ermənistan-Azərbaycan münaqişəsinin həlli üzrə danışıqlar prosesi müzakirə olunacaq. Xatırladaq ki, yanvarın 15-də Azərbaycanın Xarici İşlər Naziri Elmar Məmmədyarov ATƏT-in Minsk qrupunun həmsədrləri ilə görüşüb. Azərbaycan Televiziya və Radio Verilişləri Qapalı Səhmdar Cəmiyyətinin sədri Arif Alışanov vəzifəsindən azad olunduqdan sonra onun sədrliyi dövründə etdiyi qanunsuzluqlar milyonluq əmlakları yenidən gündəmə gəlib. Qeyd edək ki, yanvarın 15-i vəzifəsindən azad olunan Arif Alışanov 1977-ci ildə Azərbaycan Dövlət Televiziya və Radio Verilişləri Komitəsində işə başlayıb. Ordu sıralarında hərbi xidmət keçdikdən sonra yenidən ASTV-də əmək fəaliyyətini davam etdirib. Arif Alışanov 2010-cu ildə noyabrında keçirilən parlament seçkilərində 45 saylı Abşeron seçki dairəsində Milli Məclisə deputat seçilib. 2010-cu ildə deputat səlahiyyətləri başa çatıb. ASTV sədri və onun yaxın adamlarının idarəçiliyi haqqında çox saylı şikayətlər var. İşçilərə az maaş verilməsi, hərcməçilik, işçilər arasında ayrı seçkilik haqqında çoxlu iddialar vardı. Qeyd edək ki, ötən il Bakı Ağır Cinayətlər Məhkəməsində Arif Alışanovu öldürməyə cəhddə, ona qarşı dələduzluq etməkdə və digər cinayətlərdə təqsirləndirilən Şücayət Əkbərov, Qoçəli Cəbiyev, Zöhrab Şirinov və Akşin Hüseynovun məhkəmə prosesi olub. Hakim Əfqan Hacıyevin sədirliyi ilə keçirilən prosesdə Arif Alışanovla bağlı xeyli ilginç faktlar ortaya çıxmışdı. Məlum olmuşdu ki, ölkənin büdcədən maliyyələşən əsas telekanalının rəhbəri Şamaxı rayonunda təxminən 6 milyon manatlıq torpaq alveri edibmiş. Bundan başqa onun Quba, Xızı, Zərdab, Sabirabad, Xanlar rayonları ərazisində də torpaq sahələri var. O da məlum olmuşdu ki, sabiq ASTV sədri yaşayış binaları tikib mənzil satışı ilə də məşğul olurmuş. Tərəflərin vəkillərinin vəsatətlərinə baxmayaraq Arif Alışanov məhkəməyə gəlmədi. Prosesdə yalnız onun ifadəsi elan edildi. O bildirib ki, 2012-ci ildə qardaşı, yeznəsi və qayınları ilə birgə Şamaxıda vətəndaşların pay torpağını pulla alınmasını Şücayət Əkbərovdan xahiş edib. ASTV sədrinin sözlərinə görə Şücayət Əkbərov və digərləri 2016-cı ildə Şamaxı rayonu ərazisində onu, bacısı oğlu Dəyanət Cəfərov və sürücüsü Hacı Babayevi öldürməyə cəhd edib. Arif Alışanov deyib ki, Şücayət Əkbərov onun və qohumlarının ümumilikdə 4 milyon 677 min manat pulunu mənimsəyib. Suiqəstdə təqsirləndirilən Şücayət Əkbərov isə son sözündə günahsız olduğunu, məhkəmədən barəsində ədalətli qərar çıxarmasını istəmişdi. Hökmə əsasən Şücayət Əkbərov 18 il, Zöhrab Şirinov 16 il, Qoçəli Cəbiyev 17 il müddətinə azadlıqdan məhrum edilib. İran Silahlı Qüvvələrinin baş qərargah rəisi General-Leytenant Məhəmməd Hüseyn Bageyrinin Azərbaycana səfəri başlayıb. Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev Məhəmməd Bageyrinin rəhbərliyi etdiyi nümayəndə heyətini qəbul edib. Məhəmməd Hüseyn Bageyrinin Azərbaycana səfəri çərçivəsində Azərbaycanın Müdafiə Naziri General-Polkovnik Zakir Həsənov və başqa rəsmilərlə görüşü gözlənilir. Görüşlərdə hərbi və hərbi texnika əməkdaşlığının inkişafı, terrorçuluğa qarşı mübarizə və regional əməkdaşlıq məsələləri müzakirə ediləcək. Səfərin yekununda iki ölkə arasında müdafiə sahəsində əməkdaşlıq üzrə anlaşma memorandumunun imzalanması gözlənilir. Azərbaycan Müdafiə Nazirinin birinci müavini, Silahlı Qüvvələrin Baş Qərargah rəisi General-Polkovnik Nəcməddin Sadıqov NATO-nun mənzil qərargahında keçirilən görüşdə iştirak edib. Bu barədə Müdafiə Nazirliyinin mətbuat xidmətindən məlumat verilib. Azərbaycan Müdafiə Nazirinin birinci müavini, Silahlı Qüvvələrin Baş Qərargah rəisi General-Polkovnik Nəcməddin Sadıqov Belçika Krallığının Brüssel şəhərində NATO-nun mənzil qərargahında Alyansın Hərbi Komitəsinin Qətiyyətli dəstək missiyası formatında baş qərargah rəisləri səviyyəsində keçirilən görüşündə iştirak edib. Görüşdə Əfqanistan Milli Müdafiə və Təhlükəsizlik Qüvvələri üçün təlim, dəstək və məsləhət məqsədi ilə NATO-nun rəhbərliyi altında aparılan qətiyyətli dəstək missiyasının əməliyyat şəraiti və regional təhlükəsizlik məsələləri barədə müzakirələr aparılıb. Həmçinin 2019-cu il və sonrakı dövrlərlə bağlı fikirlər və tövsiyələr dinlənilib. Könüllülər ABŞ-da öldürülən azərbaycanlı Elçin Xəlilovun vətəninə göndərilməsi üçün bir günə tələb olunan məbləğdən də artıq vəsait toplayıblar. Yanvarın 15-də ABŞ-da öldürülən Elçin Xəlilovun vətəninə göndərilməsi tələb olunan məbləğ artıq toplanıb.
Abşin GoFundMe.com crowdfunding platformasında bir sutka ərzində Help Me For Elçin bölməsində tələb olunan 30 min ABŞ dolları əvəzinə 33 min dollardan çox vəsait toplanıb. Köçürmələr hələ də davam edir. Hatırladaq ki, dünən 29 yaşlı həmyerlimiz Elçin Xəlilov ABŞ-ın Şimali Karolina ştatında yerləşən özünün mobil telefon təmiri mağazasında güllələnib. Bu saat olan xəbərlər bu qədər. Sağ olun.